Səhər saatlarında İsrail polisi pilotsuz uçuş aparatları vasitəsilə Əl-Əqsa məscidinə toplaşan dindarlara qarşı gözyaşardıcı qaz bombasından istifadə edib. APA-nın Asıl Şəhid Process-dən xəbərinə görə nəticədə onlarla insan zəhərlənib. İsrail polisi faktı təsdiqləyərək bildirib ki, buna səbəb bir qrup şəxsin Həmas lehinə şüarlar səsləndirməsi olub. Nəticədə ərazidə insan sıxlığı yaşanıb. Təhlükəsizlik qüvvələri onlara müqavimət göstərən Fələstinlilərdən 8-ini saxlayıb. Qeyd ki bu Ramazan ayı başladığdan sonra polislə zəvvarlar arasında baş verən ilk belə insidentdir.